Siz artıq bir neçə gündür Vaşinqtondasınız və Amerikanın tanınmış universitetlərində məruzələrlə çıxış edirsiniz və musiqi parçalarda ifa edirsiniz. Amerikaya səfəriniz barədə bir qədər daha ətraflı məlumat verməyinizi istərdik. İki gün bundan öncə George Mason Universitetində mənim Azərbaycan musiqisi üzrə məruzəm oldu və mən məruzədən sonra Azərbaycan bəstəkarlarının əsərlərindən ibarət konsert çaldım. Mən çalışırdım ki, bu məruzə dinləyicilər üçün həm informativ olsun, həm maraqlı olsun. Odur ki, slideshow da hazırlamışdım. Və mən bu məruzə haqqında düşünəndə bir qədər bunu spesifik ancaq musiqiçi auditoriyasına aid eləmək istəmirdim. İstəyirdim ümumiyyətlə Azərbaycan haqqında, Azərbaycanın tarixi haqqında bir qədər bilgilər verə bilim. Ona görə də Bakının şəkilləri, Azərbaycanın harda yerləşməyi barədə bilgilər verdim. Göstərdim ki, Azərbaycan əslində Avropanın ən axırıncı belə Asiya tərəf olan, Asiya tərəf olan ölkəsidir və Asiyanın da ilk Avropa ölkəsidir. Ona görə bu hər iki bu cəhət Azərbaycanın mədəniyyətində və memarlığında özünü çox bariz şəkildə göstərir. Yəni bu Bakı əslində həm Avropa şəhəridir, həm də Asiya şəhəridir. Bakının tarixi məsələn 5-ci əsrdən başlanır. Odur ki, bu şəkilləri də seçəndə Bakının çox gözəl qədim şəkillərini və indiki müasir şəkillərini də seçmişdim. Auditoriya bunu çox böyük maraqla qəbul edirdi və ondan sonra artıq Azərbaycan musiqisi haqqında, muğam haqqında, muğam ifaçıları haqqında bir qədər söz açdım. Əlbəttə ki, dahi Üzeyir bəy haqqında, çünki Üzeyir bəy həmin o şəxsiyyətdir ki, Avropa musiqisini Azərbaycan məkanına gətirib və Azərbaycan musiqisi ilə onu birləşdirib. Və bu həmçinin Azərbaycan bəstəkarlarının Qara Qarayevin, Cövdət Hacıyevin, Arif Məlikovun, Firəngiz Əlizadənin, Akşin Əlizadənin, Faiq Sücəddinovun, Lalə Cəfərovun əsərlərini mən ifa edirdim və mən auditoriya bildirdim ki, bu bəstəkarlar əslində 3 nəsil bəstəkarlardır. Lalə Cəfərova cavan bəstəkardır. O Arif Məlikovun tələbəsidir. Arif Məlikov isə öz növbəsində Qara Qarayevin tələbəsidir. Yəni bu axır 50-60 il ərzində bu 3 nəsil bəstəkarların yaratdığı fortepiano musiqisi bir belə deyək, o dinləyicilərin gözü qarşısında keçdi. Və mən çalışdım ki, müxtəlif səpkidə əsərlər seçim. Məsələn, burada artıq klassikaya çevrilmiş Qara Qarayevun və Cövdət Hacıyevin əsərlərindən savayı Firəngiz Əlizadənin, məsələn, çox müasir üslubda yazılmış əsəri də var. Orada, məsələn, fortepianonu rayalı hazırlamaq lazımdır. Yəni, rayala içinə müxtəlif şeylər qoyursan və rayalın səsi bir qədər sitaran səsini adama xatırladır. Demək istəyirəm ki, musiqini də seçəndə, əsərləri də seçəndə mən elə seçmişdim ki, bu müxtəlif janrlara, müxtəlif səpkidə olan əsərlər olsun. Nərgiz xanım, auditoriyanın reaksiyası necə oldu? Yəni, Azərbaycan musiqisi ilə, ümumiyyətlə, Azərbaycan tarixi və mədəniyyəti ilə bir tanışlıq var idi mi? Necə hiss etdiniz? Tanışlıq, deyərdim ki, çox az dərəcədə var idi, əfsuslar olsun. Və mən bir Azərbaycanlı piyanoçu kimi, Azərbaycanı sevən adam kimi qürur duyuram ki, nə isə bir xırda bir şey olsa da, böyük bir yəni auditoriya olmasa da, universitet auditoriyası olsa da, hansısa bir bilgi verə bilmişəm. Azərbaycan musiqisini təbliğ eləmək mənə müəssər olub. Və bu gün isə biz George Mason Universitetindən danışırdıq. Bu gün isə elə bir saat bundan öncə mənim American University
universitetində də konsertim oldu və çox çox böyük bir marağa səbəb oldu. Hətta mənə yaxınlaşıb təkcə tələbələr yox, professorlar mənə yaxınlaşıb musiqinin notlarını xahiş eləyirdilər. Bu çox böyük göstəricidir. Yəni onlar mənə demək istəyirdilər ki, biz bu musiqini təkcə bir dəfə qulaq asmırıq. Biz onu özümüz də ifa eləmək istəyirik. Yəni inanıram ki, onlar notları götürüb məndən onun surətlərini çıxartdılar və inanıram ki, məndən sonra da hansısa bir tələbələr, professorlar o musiqini ifa edəcəklər və American University-də mən bu ilin sentyabrında nəşr olunmuş, Belçikada nəşr olunmuş Nargiz Aliyarova Praise Azerbaijani Music diskimi də bağışladım və onlar bildirdilər ki, bu diski kitabxanaya verirlər və bu disk bütün yəni universitetin tələbələri üçün açıqdır və istəyən adam o diski götürüb qulaq asa bilər. Nərgiz xanım, təşəkkür edirəm. Siz bizə də bu diski təqdim etmişsiniz və mən baxıram, həqiqətən də Azərbaycanın müxtəlif nəslini təmsil edən musiqiçilərin əsərlərini ifa etmişsiniz. Necə ərsəyə gəlib bu disk, bunun yaradılması haqqında da bir qədər istərdim bizə daha geniş məlumat verəsiniz. Əslində, mən 2 il bundan öncə Belçikada yerləşən çox böyük bir klassik label olan Etcetera ilə işə başlamışam. İlk diskim Nargiz Aliyarova Praise Chopin olub. Orada Chopin'in nocturnları, valsları və mazurkaları səslənirdi. Və biz şirkətin direktoru cənab Dirk ilə danışanda, Dirk Degrif ilə danışanda o özü mənə maraq göstərdi ki, biz çox istəyərdik ki, Azərbaycan musiqisini siz ifa eləyəsiniz. Çünki Avropa bazarında əslində Azərbaycan klassik musiqisi yox dərəcəsindədir. Və biz mənim bu proyekt çox xoşuma gəldi və mənim özümün də fikrimdə var idi bu. Və biz çox mən bu əsərləri Hollandiyada Paul Power'ın studiyasında yazmışam. Çox gözəl bir studiyadır. Çox keyfiyyətli bir səsi, yəni səs yazılıb burada. Və biz bu diskin dizaynı üzərində işləyəndə bir qədər həm Bakının müasir şəklini götürdük, həm də Göygölün ikinci hissədə Göygölün şəklidir və bir qədər biz demək istəyirdik ki, Azərbaycanın müasir musiqisi öz köklərini çox dərindən götürür. Yəni çox o dərinə gedir o köklər. Yəni həm müasirlik, həm belə dərinlik və köhnəlik, yəni yaxşı mənadır. Var bu şeydə, şəkildə və inanıram ki, bu disk müvəffəqiyyət qazanacaq. Bu disk dünyanın bütün ölkələrində, o cümlədən Amerika Birləşmiş Ştatlarında satılır, Yaponiyada, Tayvanda və bütün Avropa ölkələrində satılır. Və mən bir neçə gün bundan əvvəl Dirklə danışanda o mənə bildirdi ki, 2 il bundan öncə nəşr olunmuş Chopin'in diski artıq bu Azərbaycan diski onun satışını keçib. Yəni bu 2-3 ay ərzində bu Azərbaycan diski daha çox satılıb. 2 il bundan öncə çıxan Chopin diskinə nisbətən. Çünki həqiqətən Azərbaycan musiqisi az olduğuna görə çox böyük bir maraq var bu musiqiyə qarşı. Sizcə bunun səbəbi nədən ibarətdir? Çünki Azərbaycan musiqisinə həqiqətən də maraq, qərb musiqiçiləri tərəfindən maraq var. Siz Firəngiz Əlizadəni qeyd etdiniz. Elə müasir Azərbaycan musiqisini qərbə ən yaxşı tanıdan bəstəkarlardan biri Firəngiz xanım olub. Onun Dərviş əsərinə Yoyoma kimi dünya miqyasına tanınmış musiqiçi maraq göstərib. Bundan sonra Alim Qasımov dəvət edilib İpək Yolu Silk Road qrupuna.
və Azərbaycan musiqisinə həqiqətən də çox yüksək səviyyəli musiqiçilər tərəfindən böyük rəğbət və diqqət göstərilsə də, amma nədənsə Azərbaycan musiqisi dünyanın böyük konsert salonlarında o qədər səslənmir. Sizcə bunun səbəbi nə ilə izah olunur və bunun populyarlaşması üçün nə etmək lazımdır? Yəqin ki, bu sizin dediyiniz bizim hər bir klasik ifaçıya bir ismarıcı olmalıdır. Çünki hər birimiz öz yerimizdə çalışmalıyıq ki, Azərbaycan musiqisini təbliğ eləyək. Disk buraxaq, məsəl üçün hansısa bir Avropa və yaxud Amerikada gəlib çıxış eləyək. Məsəl üçün mənim ayın 18-də bir neçə gün bundan sonra New Yorkda böyük bir konsertim olacaq, Dimin Center-də. Orada da mən orada klassik repertuarı mən təqdim edirəm, amma yenə də 3 Azərbaycan əsərini mən ora salmışam. Çünki bir Azərbaycanlı kimi özümün ümdə məsələm kimi buna baxıram ki, mən Azərbaycanlı piyanoçusu kimi mən bu musiqini təbliğ eləməliyəm. Və mən hesab edirəm ki, bu sahədə hələ çox işlər görülməlidir. Siz düz deyirsiniz, Azərbaycan musiqisi dünyada bəs qədər təbliğ olunmayıb və ümid edirəm ki, indən sonra daha da çox işləyəcək bunun üzərində. Nərgiz xanım, New Yorkda konsertinizi qeyd etdiniz. Bu sizin solo çıxışınız olacaq, solo konsertiniz olacaq və çox geniş, zəngin bir proqramla çıxış edəcəksiniz. Həm qərb bəstəkarlarının əsərlərini ifa edəcəksiniz, həm də özünüz qeyd etdiyiniz kimi Azərbaycan bəstəkarlarının musiqisini. Repertuarlarınızı necə seçirsiniz? Əslində bəzi əsərləri mən artıq məsələn neçə ildir çalıram. Bəzi əsərləri mən yeni seçib çalıram. Məxsusi bu konsert üçün mən proqramı seçəndə mən çalışırdım ki, bütün üsluplara, bütün janrlara müraciət eləyim. Mən məsələn Viyana klassiklərindən başlamış Haydn, Mozartın əsərlərini çalıram. Ondan başlamış məsələn romantik əsərlər var, Chopin'in əsərləri burada təqdim olunub. İmpresionizm Debussy-nin əsəri, rus bəstəkarı Rahmaninovun əsəri, Azərbaycan əsərləri. İstəyirdim ki, ümumiyyətlə konsert çox rəngarəng olsun. Yəni həm dinləyici üçün maraqlı olsun, həm də bir tərəfdən də mənim bir pianoçu kimi bütün bu stillərdə, bütün bu janrlarda çalmaq qabiliyyətimi yəni çatdırım. Çünki çox vaxt elə olur ki, ələsus qərbdə, qərb musiqiçiləri məsələn hansısa bir səmtdə, məsələn, kimsə çox yaxşı Chopin-i çalır, kimsə çox yaxşı Mozart-ı çalır. Bu ümumiyyətlə hər bir bəstəkarın, hər bir müxtəlif janrlarda yazan bəstəkarların, müxtəlif dövrdə yaşamış bəstəkarların əsərlərini çalmaq bir o qədər də asan deyil. Yəni çünki bunlar müxtəlif, tamamilə müxtəlif çalmaq tələb edir, müxtəlif bilgilər tələb eləyir, müxtəlif hissiyat tələb eləyir. Mən çalışdım ki, proqram müxtəlif olsun, çox zəngin olsun bu barədə. Nərgiz xanım, konsert ifaçısı kimi fəaliyyətinizlə yanaşı, siz həm də konservatoriyada dərs deyirsiniz. Bu iki işi siz vəhdətdə necə birləşdirirsiniz? Əslində bu sualı mənə çox verirlər və mən hər dəfə tam əminliyimlə deyə bilərəm ki, mən Bakı Musiqi Akademiyasında artıq 23 ildir dərs deyirəm, oranın professoruyam. Mənim ifaçılığım mənim dərs deməyimə çox ciddi surətdə kömək eləyir. Nə üçün? Çünki mən dərs dediyim pianoçulardır, dərs dediyim məsələn kamera ansamblı dərsi deyirəm. Mən dərs dediyim tələbələrə səhnədə özlərini necə aparmaq, səhnə mədəniyyəti öyrədə bilərəm. İstənilən əsəri mən onlara çalıb göstərə bilərəm. Yəni mən daim öz üzərimdə işləyirəm, daim mən məşğul oluram. Odur ki, mən belə deyək, yaxşı pianoçu kimi yaxşı durumda olduğuma görə istənilən bir əsəri hansını ki mən keçirəm, mən onlara çox asanlıqla onu çalıb göstərə bilirəm. Bu bir tərəfi. O birisi tərəfdən isə bir pianoçu kimi mən tələbələrimə dərs deyəndə dəfələrlə eyni şeyləri təkrar eləyirsən. Elə bil ki
Hər dəfə sən o sözü deyirsən, hər dəfə sən bu bilgini çatdırırsan, bu özün üçün də sənin aydınlaşır. Bəzən elə olur ki, məsələn, tələbə ilə bir əsər üzərində işləyirik. Mən özüm də o əsəri çalıram və tamamilə özümə, yəni başqa bir səmtdə bir şeylər bəlli olur ki, a, bunu bu cür də ifadə eləmək olar. Yəni hər cəhətdən mənim ifaçılığım və mənim dərs deməyim bu iki sahə mənə bir-birinə kömək eləyir. Ciddi surətdə. Nərgiz xanım, yaradıcılığınızda sizin üçün əsas nədir? Hansı prinsiplər sizin üçün əsasdır? Mənim üçün bir prinsip var, məhəbbət. Və mən həmişə deyirəm, bu o qədər çətin bir sahədir ki, piyanoçu olmaq. Yəni, bir çox sahələrdə universiteti qutarıb, yəni 5 il, 6 il, 7 il oxuyandan sonra o sənəti artıq siz istifadə edirsiniz. Bizdə qutarmır bu proses. Bu proses həmişə inkişafda olmalısan, həmişə öyrənməlisən, həmişə çalmalısan, həmişə öz üzərinə yəni investisiya, yəni əmək investisiyası qoymalısan. Bu barədə yəni bizim yəni təhsilimiz ümumiyyətlə qurtarmır. Bu barədə çox çətin bir sənəddir. Əgər sən bir gün, iki gün fortepiano arxasına keçib məşq eləməsən, sən artıq onu hiss eləyirsən. Üç gün məşq eləməsən, artıq onu dinləyici hiss eləyir ki, sən məşq eləməmsən. Yəni, bu əslində məişət həyatından çox çətin uyaşan bir professiyadır. Ələxsus xanım üçün, qadın üçün çox çətin bir prosesdir. Ona o qədər böyük məhəbbət lazımdır ki, məsələn, məndən soruşanda necə eləyirsən sən, necə bunu uyaşdırırsan, mən deyirəm, mən eləməyə bilmirəm. Ancaq bu durumda ki, sən o məhəbbət səni yəni, imkan vermir ki, sən onu eləməyəsən. Yəni, o durumda bundan nə isə çıxa bilir. Yoxsa ki, belə ümumiyyətlə, yəni buna bir qədər soyuq yanaşsan, çox çətin bundan nəsə ərsəyə gəlsin. Nərgiz xanım, sual özü-özünə yarandı, amma mən hər zaman bu sualı müvəffəq qadınlara verirəm. Ailə həyatı, siz həm də gözəl anasınız və övladlarınız da musiqi ifa edir, musiqini çox sevir. Müvəffəq qadın kimi professional kariyera və ailə həyatı arasında necə vəhdət yaratmaq olar, necə balans yaratmaq olar? Bu qadınlar üçün olduqca mühüm bir sualdır və ümumiyyətlə belə bir balansı yaratmaq mümkündürmü? Zənn edirəm ki, mümkündür. Əgər piyanoçu kimi mən bu balansı yarada bilmişəmsə, yəni piyanoçu kimi mən niyə bunu vurğulayıram? Çünki hər gün mütəmadisən, heç olmasa 3-4 saat buna vaxt sərf eləməlisən. Yəni çox vaxt aparan bir sənətdir. Əgər piyanoçu kimi mən bunu bir araya sıxışdıra bilirəmsə, inanıram ki və başqa qadınları da inandırmaq istəyirəm ki, bu tamamilə mümkün olan bir prosesdir. Mənim 3 uşaq övladım var. Mənim qızlarım artıq böyükdür. Onlar İngiltərədə universitet, bir böyük universitetdə, kiçik kollecdə oxuyur və mənim kiçik balaca oğlum da var, 7 yaşındadır. Və mən hər dəfə, yəni mənim uşaqlarım bilir ki, anam məşğul olmalıdır. Yəni onlar çox böyük bir əslində hörmətlə yanaşırlar mənim sənətimə. Və mənim əlbəttə mən bu barədə xoşbəxt qadınam, çünki mənim fiziki köməyim olub. Bunu olmasa bu çox böyük bir çətinliklə araya gələrdi. Fiziki kömək olduğuna görə mən yəni bunu bir araya sığışdıra bilmişəm və qürur duyuram ki, mənim uşaqlarım, qızlarım hər ikisi də fortepianoda çalır, balaca oğlum da öyrənir fortepianonu və gitaranı və mən sizə deyim ki, elə vaxtlar olub ki, hətta gülməli bir faktlar olub ki, məsələn, mən kiçik gəlib ki, mən sənin qucağında oturmaq istəyirəm. Oturub qucağımda və mən çalmışam. Qucağımda balaca oğlu mən çalmışam. Və yaxud çala-çala, məsələn, ortancıl qızım, məsələn, tutaq ki, hansı bir dərsini eləyir, məndən soruşur. Amma burada necə oldu? Ay, ana, orada necə oldu? Yəni, mən bu tərəfdə çala-çala fikrim də ondadır ki, sən bunu belə eləmək lazımdır. Yəni, bir qədər də hətta belə gülməli situasiyalar da olub.
Amma ki mən xoşbəxtəm doğrudan, çünki mən heç bir yəni ailə həyatımı heç vaxt mən qurban vermərəm öz professiyama və xoşbəxtəm ki köməyim olduğuna görə mən professiyamı da yəni məişətə qurban verməmişəm. Nərgiz xanım, çox təşəkkür edirəm yenə də müsahibəyə görə. Çox sağ olun. Sizə uğurlar arzulayıram. Çox sağ olun. Mən çox məmnun oldum sizin studiyada müsahibə verməyimə görə.